bayramı. Her gün sizinle şok kalmakam maraklı konaklar. Her sözümüz tam samimi olan dünya deve. Diyecek öz sözüm koşul bize ve şahit olursun. Her ekskresif burada sesler tam samimidir. Bizim sohbetler tam samimi. Sevincimi öleydin çağır.
bize. Gel aydın kanım, sevincimi öleydin kaş. Hakikaten çok teşekkür ederiz. Biraz yorgunuydum. İnanın ki Manaf müəllimin səsi gələndən sonra əhval olur. Yəni tamam dəyişdi danışacağam. Bu uzun çəkəcək deyə istəyirəm ki, ekran qarşısında əyləşən tamaşaçılarımızla elə bax günün bu saatində, bu vaxtında salamlaşım. Xoş gördük yenə də evinizdə, ailənizdə. Qonaq əziz tamaşaçılarımız həftəmizin əvvəlindən ta bu günə qədər, ümumiyyətlə sonuna qədər tam səmimidə çox maraqlı qonaqlarımızla, fərqli belə söhbətlərlə evinizdə qonağıq. Bu gündə gözəl insanlar, əlbəttə ki, xalqımızın sevimlisi, onu 7-dən 77-yə hamı çox istəyir, hamımız çox istəyirik. Söhbət Manaf Ağayevdən gedir, gözəl ifaçımızdan, gözəl sənətkarımızdan və onunla bərabər də bu günləri bizim ürəyi sevgi ilə, məhəbbətlə, yurt həsrəti ilə döyünən bir şairəmiz Zühra xanım Xəlili buradadır. Həm də bugün fərqli tərzdə buradadır. Deyəcəm, fərqliliyi nədir? Mən təşəkkür etmək istəyirəm əziz tamaşaçılarımız. Geyimimə görə təşəkkürüm olacaq. Elə yeri gəlmişkən Manaf Ağayev də oradan geyinir, keçinir. Zozana təşəkkürlərim var. Zozandan geyinmişəm, oradan keçinmişəm. Dəfələrlə olub ki, biz Manaf müəllimdən getmişik. Ora alış-veriş eləmişik. Nələr alıb, nələr. Nələr alıb, nələr özünə, geyiminə baxandır. Mənim üçün xüsusi geyimlər gətirir, yəni retki geyimlər gətirir, yəni olmayan geyim, söhbət yox, hamısı yaxşıdır, amma mənim üçün xüsusi bir dənə, iki dənə də olsa özü bilir, yəni zövqümü bilir, ona görə də buradan salamlayıram, təşəkkür edirəm. Bizim dostumuzdur, qardaşımızdır, elə sənin də. Təşəkkür edirəm, çox sağ olun. Bəli, əziz tamaşaçılarımız, buyurun, əgər SMS yazmaq istəsəniz, Samir Bayramlı DTV səhifəmizdə, İnstagramda, oradan indi hal-hazırda canlı olacağım, oradan yaza bilərsiniz. Tamaşaçılarımızdan bir salamlaşın, keyfiniz, əhvalınız necədir? Sizi gördüm, çox sağ ol. Əhvalım yaxşı oldu. Salamlayıram bütün Azərbaycan xalqın sizi, təşəkkür edirəm, gözəl xanım Zühra xanımdan. Mən onun xətirini çox istəyirəm, özü bilir. Onunla dəvət elədiyin üçün də bir daha təşəkkürümü bildirəm ki, yəni mən bu xanımı çox istəyirəm. Ona görə də bir yerdə olmağım üçün mənə şərəfdir. Nə gözəl, Zühra xanım, necəsiniz? Təşəkkür edirəm, çox sağ olun. Mən də fürsətdən istifadə edib efir qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Xoş gördük deyirəm və doğrudan da Manaf müəllim hörmətimiz, istəyimiz qarşılıqlı da uzun illərdə tanıyıram Manaf müəllimi. Mən dəfələrlə rayonlarda toylarda olmuşuq, yol yoldaşı olmuşuq. Yəni, deyir, insandan soruşurlar ki, qardaşın necə adamdır, deyir, yol yoldaşı olmamışam. Yəni, Manaf müəllimin yol yoldaşlığına söz ola bilməz. Bir insan kimi, hər şeydən öncə insan kimi böyük hörmətim var sizə, sənətdəki göz qarşısındadır. Burada tərif eləmirəm, amma yəni görünən dağı nə bələdçi. Dünənləri bir ailədə idim. Oradan-buradan söz düşdü. Söhbət ki, oradan bir məclisdə olublar. Orada çox, belə deyək də, sənət dostlarımız olub orada. Gəldi, söhbət dayandı Manaf Ağayevin üzərində. Dedilər ki, sənətdə bizim bu sevilən populyar müğənnilərimiz söhbət xanımlarımızdan gedir. Nəsə bir müqayisə oldu, dedilər, Manafı çox istəyirlər. Manafı çox istəyirlər. Mən elə ona gətirmək istəyirəm ki, hamı çox istəyirsiniz. Nəinki sənət insanları, tamaşaçılarımız da çox istəyirlər. Bax, inanın, mənə haçandan da izləyicilərimiz yazırlar ki, Manaf Ağayevi dəvət edin, Manaf Ağayevi dəvət edin. Biz bir 10 gün onlarda əlaqə saxlamışıq, bugün təyinləşdirmişik Manaf müəllim. Bilirəm, toylarda olursunuz. Mən inandırırsan, Samir, biraz... Arada İnstagramda izləyirəm, baxıram. Ha, yəni, bir dəqiqə, yəni, vallahi billahi, yəni o vaxtı 10 gün dedin, yəni 10 gündə elə boş gün, əslində boş deyil, axşam da çəkilişim var. Bir dənə də tədbirim var, bir yarım saatlik də tədbirim var. Yəni, doludur bu. Qabaqdan da elə fürsətdən istifadə edib, bəri başdan təbrik edirəm ulu öndərimizin ad günü gəlir. Birisi ondan bağlı da neçə dənə konsertlərimiz var rayonlarda. Hamısında iştirak edəcək. 8-idir, 9-udur, 10-u günüdür, ancaq rayonlarda da, günüz burada çəkilişlərdə. Yəni, ona görə biraz doludur işlər. Yəni, yəqin ki, onundan sonra sən yeniləyəcək yavaş-yavaş. İnşallah. Onundan sonra daha çox efirlərdə görsənərsiniz. Bir də bir şey deyəm, həm də siz
işleyen mühendisiz. Mühendim var ki pasatım. Ama doğrudan siz işleyensiz, ne mühendis işleyensiz? Bak, bestekarlarla dayanırsan, dayanırsınız. Mesela o dilime düşüb. Mənu kızım, Məhrəmin bəstəsində. Ha, bak, dillərə düşüb o mahnı. Aktual mövzudur. Bilirsən, bu sənət elədir ki, mütləq yaradcılıq eləməlisən. Heç olmuyor, demirəm. Yani, gündə mahnı çalır. Onlara mahnı bırakır, onun biri yadda qalır. Bizdə 4-dən olsun, 3-dən olsun, amma heç olmuyor, biri yadda qalsın. Yadda qalan mahnı olsun. Nəyin ki bir dənə mahnı, ümumiyyətcə gündəndə olmasın. Bu sənət bunu sevir, gündəndə olmalı. Məsələn, çox adam deyir ki, mənə efir nə lazım, yox. Efirsiz istəyirsən, nə tər oxuyursan oxu. Mümkün deyil. Yəni, mümkün deyil. Yəni, istəyirsən belə əcdaha ol, oxu. Efirə çıxmırsansa, yadda da qalmırsan. Amma görürlər, sevirlər, hərə bir şeyin, biri danışığından xoşu gəlir, biri mahnından xoşu gəlir, biri geyimindən xoşu gəlir. Hərə birini götürür də, birini qəbul edir. Adam var, vidinə görə toy aparırlar. Heç oxumağına görə. Adam da var, oxumağına görə aparır, vidinə aparır. Bax, belə-belə şeylər var. Ona görə bu da harda olur? Efirdə olur. Efirdə olur. Həm də, yəni sənət adamı deyiriksə, bu sənətə qulluq edəyən, inşallah vaxtımız zamanında Allah nəsib eləsin, o fəxriyyatlardan sizə nəsib olsun, qismət olsun, hər şey ki olacaq. Çünki zəhmətkeş insansınız. Konsertlər verirsiniz. Baxın, məsələn, Manat müəllim bu şeylər, neçənci ildə bir konsertin, məsələn, bu şəhərdə olmuşdur, Təmirə xanımla mən aparmışdım. Solo konserti bir Allah şahiddir, bir sən sahibsən ki, yəni zalda insan əlinə yıxıdı. Özə ki, o vaxtı mənim heç bugünkü vaxtım deyil. Yəni, bu yox, elə o vaxtı da, elə bugünkü vaxt kimi idi. Var idi, sevgi var idi. Millətdən yer yox idi orada. Amma mən deyim ki, yəni bugünkü deyil də, yəni açıq etiraf eləmək lazım ki, məsələn, o vaxtı baxıram, orada səhnədə o dövr eləyirdi, geyimlərimizə. Hədə indi adam bizə baxırıq, deyir ki, belə-belə. O kasetlər haraları gəzdi. Və yaxud çəkiliş. Məsələn, elə çəkiliş, indiki məsələn, ağlım olardı, sən orada bir çəkiliş edərdim, elə bir çəkiliş aparardım ki, baxdıysan, baxardın. Yəni, dövründə, yəni, doğrudan, yəni, bilirsən ki, nə tər konsert oldu. Yəni, orada fragmentlər var. Allah şəfasın versin, Ələddin Qəmbər tullanır səhniyə gəlir, bir ağız o deyil. Hə, baxdım. İndi onun dili batıbsa da, yoxdur. Özə, nə olmuşdursa, o vaxtlarda işıqlar sönüb yanırdı, məsələn, bütün Azərbaycanda elə idi. Ayda işıq sönür, kah yanır. İşıq söndü, mikrofonsuz oxudum, yanında da orada zal. Bir adam zaldan getməli. Mən dedim, yəqin işıq yanında duracaq ki, dayı zalda heç kim yoxdur. Baxdım ki, dayı da millət artıb. Yəni, Manat müəllim sənətə gələn gündən, o günə rəqsanə mənə deyir, mən gələn gündən sevildim. Məsələn, Manat müəllim də sənətə gələn gündən sevildi. Mən onu deyəcəkdim, bilirsən, sonradan sevilmək tez də unudulur. Mən istəyəm onu həqiqə deyim də, yəni adlarını çəkə bilmirəm, olub belə bir sənətçilər. O xalq tərəfindən sevilmək var, məsələn, Baloğlan Əşrəfov xalq tərəfindən anadan olan bir günündən sevilib. Bu günləri də sevilir, bu gündə bu tələbətlə yenə də sevilir, yenə də toya gedir. Bu, hələm-hələm müğənniyə qismət olan bir şey deyil də, bu həqiqət. Müğənni var 5 il, 3 il, ortadan yoxa çıxı gedir. Yəni, o xalq sevgisi başqa şeydir. Və o xalq sevgisindən danışmışkən bir şey də söyləyim. Mahnılarınız da dillərə çox tez düşür. İnsanlar, yəni, sizdən həmişə nəsə yeni mahnılar gözləyirəm də, və yaxlar dediniz, efir adamı olmaq Süreyya xanım. Efir adamı, bəli, efirdə olmalıdır, konsertdə olmalıdır, yeni mahnılar yazdırmalıdır. Müğənni də var ki, hər şey toy meyarı ilə üçün. Söhbət yoxdur. Hamımız toya gedirik, hamımız məclisə gedirik, tədbir. Kim toya getmir ki, hamı gedir. Yəni, getməyən adam yoxdur. Amma, yəni, mən elə hər gün toydayam, gedim ancaq elə toya xidmət edeyim deyə də bir şey yoxdur. Yəni, bilirsən ki, o sənət adamı deyil. Müğənni konsert verməlidir, kliplər çəkdirməlidir, efirdə olmalıdır və bu şeyləri şükürlər olsun ki... Toy da xalq üçündür, ancaq... Amma bunlar da olmalıdır. Sənəti də xalq üçün yaşatmalıdır. Hər ikisini yaşatmalısan. Toya getdə kim deyir ki, toydan qal. Yəni, yaradçılıq, məsələn, bu konsert mənə suallar veriləndə ki, nə yaxşı konsert vermişsiniz? İnandırım ki, konsert verərəm də, elə onların partladaram da, buna mənim heç şək şübhəm yoxdur, çünki zamanında da vermişəm. Yəni, 1 milyon səsi də mən yığmışam. Yəni, 2 mini zal doldurmaq mənim üçün onu mənim ətrafım doldurmaq. Heç ehtiyac yoxdur onu kimsə gəlmək. Amma həmişə qibdə eləmişəm konsert verənlərə.
ki, kaş mən də onu verə bilərdim. Çünki tələb, təlabət lazımdır, aynən məşq eləmək lazımdır, proqram seçmək lazımdır. Təəssüflər olsun ki, məndə bir gün vaxt yoxdur, mən bunları edə bilərəm. Ona görə, yoxsa Allah Teala səs veribsə, nə var ki, onu oxumağa, əgər səsim varsa, işləyib eləmək olar. Amma təəssüflər olsun ki, ona mən elə hər il deyiləm, imkan olmur. İnandıram ki, yəni sadəcə o məşqlər lazımdır. Yəni, hazırlamaq lazımdır. Bu şeylər edir. Mən bilən, imkanlarınız da var. Nəinki Azərbaycanda, elə Rusiyada da, orada, burada da sizin çevrəniz genişdir. Sizin konsertlərinizi heç öz çevrənizdən yox ha. Heç sizi şəxsən tanımayan adamlar belə, hansısa başqa xarici ölkələrdə eləsə, orada o deyilə inatsan yer yoxdur düşməyə. O söhbət olacaq orada. Həqiqətən, çörəksiz də, yəni sizin əlinizlə siz də qazanacaqsınız, o işləri təşkil edən insanlar da qazanacaq. Adamlar deyir ki, pulu nətər qazanım? Məsələn, Rusiyada, məsələn, xarici ölkələrdə, elə Azərbaycanda. Deyir, nətər edirəm, əlim gətirəm, pulu nətər qazanım? Həqiqətən, ha, deyirəm, pulu nətər qazanırsan, deyir burada, çörək oturub burada. Konsertini təşkil edirsən, qardaş, sən də qazanırsan, o da qazanır və insanlar da gözəl o mənəvi istirahət qazanır. Yəni, iş görmək lazımdır, işləmək lazımdır, təşkilatçılıq eləmək lazımdır. Pulu başqa cür nə cür qazanırlar? Çörək qoymuşsunuz burada, sonra deyirsiniz ki, pulu nətər qazanır. Hacan Zeyra xanım. Haqlısınız, yəni, deyir, səbəb Allahdan, Allah göndərir, sən də səbəbkar ol. Biraz çalışmaq lazımdır, biraz onu deyim ki, insanın gərək qəlbən yanaşa hər işə. Ürəklə yanaşmalıdır. O ürəklə yanaşılan işdə sözsüz ki, uğur olur. Bəli, uğur həmişə bu, uğurlarımız həmişə bu olsun. Bizim Instagram dostlarımız da yazırlar. Manat bəyə çox gözəl səsə sahibdir. Allah onun səsini qorusun, onun səsindən yoxdur. İvaz İsayev yazır. Sonra Şirzat yazır. Salamlayır Manaf müəllim sizi. Yaqub yazır. Çox sevirəm Manaf ağayı. Hörmətli Instagram dostlarımız, Samir Bayramlı DTV səhifəmizdir. Dünyanın arasına yazırsınızsa, yaza bilərsiniz. Online hal-hazırda. 2 saat online olacağım. Emin yazır. Salam Samir bəy, Zöhrə xanıma. Manaf ağayı və salamlar. Ailəlikən çox sevirik onu. Müşabə Ələsgərliyini də dəvət edin. Müşabə xanımı keçən həftə olub qonağımız. Daha ilə hər gün müşabək amcağım. Sonra yazır bizə, Emin yazır, göndərir Murmanskı şəhərindən. Salamlayır qonaqlarımızı. Biz də sevirik Manaf Ağayevi. Salam, necəsiniz, nə var, nə yox? Moskvadan Şahnaz xanım yazır, əlayıq. Rauf Füzuleli yazır, çox sevirəm Manaf müəllimi. Əmoğludur Manaf müəllim, Manaf müəllim, çox sevirik onu. Manafə salamlar, Emin yazır, Pəri hər ikinizə salamlarını çatdırır. Manaf Ağayevi Füzulidən salamlayırıq, Horadis şəhərindən belə bir izləyici. Hüfsandan salamlar var hal-hazırda, Sahil Qurbanov hər ikinizi salamlayır. Səndən də yoxdur, Samir, çox uzaq olun. Əvəz yazır, sizi kəndimizdə görmək istəyirik, inşallah. Gəzdirlikdə bir də gördün, gəldi çıxdı sizin kəndinizə. Samir Manaf ağayə və salamlar, Krasnodardan roman yazır, bizə göndərir. Təşəkkürlər. Bərdədən salamlarımız var, Manafa salam deyə çox sevirik onu. Dedim, sevginizi bilir Manaf müəllim, onu sizə. Samir, necəsiniz? Manaf müəllimə salamlar. Aşıq Fəxri idi, nə idi? Bax, belə bir, o da salamlayırdı hər ikinizi. Manaf Ağayevi Rusiyadan salamlayırıq, izləyirik hal-hazırda. Superdi proqram. Nə olar, bizim də salamlarımızı çatdıran Kislovodskidən yazırlar. Hövsandan Ayaz müəllim salamlayır, Manaf müəllim. Instagram dostlarımız yazın, necəsiniz? Perimdən yazır, Tahir yazır, salamlayır sizi. Yazır, övladlarımın toyun Manaf edib Azərbaycanda. Tərtərdən salamlar var. Salih Bağırov yazır. Samir bəy, salamlar. Mən Sərxanlı kəndindən yazıram sizə. Biləsuvardan salamlayırlar, Bərdədən yazırlar, Naxçıvan Muxtar Respublikasından, Qazaxdan yazırlar. Manaf müəllim izləyirik, hal-hazırda baxırıq. Baxın, Səlyandan yazırlar.
Allah var eləsin Manafı. Füzulidən yazırıq. Bütün Azərbaycan fəxr edir Manaf müəllimlə. Biz fəxr edirik ki, bizim Füzuli torpağının belə gözəl sənətkarı var. Adı gələndə canımızı qurban verərik. Zöhrə xanımdan bir şeir işləyik. Məncə də nə qədər yazırlar? Yazın, əslində isminizi yazın, göndərin. Biz də Zöhrə xanımdan bir şeir eşidək. Birazdan Zöhrə xanım, buyurun. Nə mövzuda istəyirsiniz deyin. Gün bə gün təzələnir. Romantik bir gün olsun bu gün. Çiçək tək açan eşqim. Şöylə saçır aləmə günəş tək saçan eşqim. Zirvələrə qıy vurur kəklik tək uçan eşqim. Tanrının uğrunda axşam səhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. Yağdırır başım üstdən məhəbbət yağışını. Düzüb yolumun üstə sevginin naxışını. Gözlərində görürəm Tanrının baxışını. Gah ağıllı, gah dəli, heç bir təhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. Zirvələrdən inibdi, səmalara ucalır. Dəryalarda yelkənsiz buludun üstə qalır. Ulduzlardan örpəyin günəşdən xələt alır. Qəfdə doğulan eşqin kəndi, şəhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. O haqqın dərgahından nur çiləyən işıqdır. Zər zinətli bu sevgi ömrə bir yaraşıqdır. Gözəllik görən gözüm təkcə sənə aşıqdır. Qorxma, daha gözümün qəmi, qəhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. Yoxdur gecə gündüzü sənli, sənsiz darıxır. Səndən uzaq qalanda mənli, mənsiz darıxır. Zöhrə toyda düyündə şənli, şənsiz darıxır. Köksümdə ürəyimin səbri qərarı yoxdur. Qoy verim səndə qalsın, qoy verim səndə qalsın. Məndə dəyəri yoxdur. Buna mənim yaman fikirə getdim. Gözəl şehirdən bu, həqiqətən. Təşəkkür edirəm, sağ ol. Çox Allah çox gözəl şeydir, ay Zəhrə xanım. Var olun, minnətdarım. Təşəkkür edirik sizə. Çox sağ olun. Çox təşəkkür edirik sizə. Səliyanın Qarabağlılar kəndindən çoxlu-çoxlu salamlar var hər ikinizə. Bu Füzulilər yaman darıxıblar, deyəsən çoxdan getmirsiniz rayona, yoxsa? Yox, getmişdik. Bu prezident seçkilərinə əlaqədar olduq, Füzulilə konsertdə olduq, hə. Unumuşam, belə də şənli sadə olanda gedirəm, belə də kamısı ilə danışırıq, istəyənlər görür efirdə, belə. Bir də Manaf müəllimdə nə var, əziz tamaşaçılarımız deyim. Elə bil ki, mən dəfələrlə biz oturmuşuq, çörək yeyəndə mən bunu görmüşəm. Bir adamın, indi belə deyəcəm, səylərin say, birinin bir problemi varsa, birinin başına indi yaxşı, pis, bir hadisə gəlibsə, biri doğrudan çıxılmaz vəziyyət, oradan söhbət puldan getmir, yəni ağızdan çıxan kəlmədən, kiməsə nəsə zəng edib, bir xahiş eləməkdən, nə problemlər varsa Manaf müəllim, mənim filan problemim var. Onun həllini tapa bilmirik. Evimizdə, ailəmizdə, məsəl üçün, bax bu şeyləri gördüm ki, onu insan ancaq kimə deyir? Evdə ya həyat yoldaşına deyir, ya oğluna deyir, ya qızına, kürəkənlə. Doğmasına deyir. Hə, doğmasına deyir bən. O şeyləri adam ki, bəzən görürsən ki, gizlədirsən, qohumdan da gizlədirsən ki, əşi lazım deyir, bu heç kim bilməzsən. Məsələn, görürəm ki, onları zəng edir, Manaf ağayı və deyirlər. Elə bir axsaqqalları kimində, başa düşdün. Bəli, bəli. Yəni, baxmayaraq, Manaf müəllim. Siz ailədə, nəsildə bir adam olur da öndə, istər-istəməz hər kəs... Axsaqqallar kimi məsləhət alırlar, bunu eləsək nətər olar? Axsaqqallıq yaşa bağlı deyil ki, axsaqqallıq insan özü qazanır, öz əməli ilə, öz hünəri ilə qazanır ki, yəni hamının dadına yetir, o insanı axsaqqal seçirlər. Mən belə düşünürəm. Amma bax, Füzuli rayonundan çox müğənnilərimiz var ki, məsəl üçün, bugün populyardırlar, tanınırlar, heç kimi xətirinə dəyməsin, həqiqətən. Ən yaxın dostlarındır, məsələn, Səyid Əlizadə də var, Nadir Bayramlı da var. Ondan sonra elə bizim sabahlar burada olacaq, Bağman Kərimbəyli də var, ondan qabaq Nizami Abdullayev var. Yadımda qalanları da, belə üzdə olanlar, məncə Qəndab xanım Quliyeva. Məsələn, çoxları var, amma... Qodun aldı. Hə?
Demek çoxları var, çoxlarında, çoxlarına o şey yoxdur. Ne mənada? Yani əl kirəsinə desən ki, məsəl üçün, oğlumla kızım yola getmir, Aminah müəllim. Bunlara bir, məsəl üçün, bunların bir ağlını başına qoy. Bunlara bir öğüt, nəsihət ver. Samir, çox gözəl mövzudur. Əslində, mən görmüşəm ha bunu. Mən oturub çörək kəsəndə, Nofəl olub, Mikail olub, mən olmuşam. Telefonu dayanmayıb. Oturub onun bunun problemlərini həllidir telefonda. Dedim, Maksi, çörək yerə gəl. Mənim özüm danışmağım bəlkə də düzgün deyil, amma burada yəni, kiməsə orayı tanınmış kəndə bələdçi lazımdır. Bəli. Yəni, bir yaxud dedin ki, heç kim inciməsin, belə-belədir. Yəni, heç kim də inciyə bilməz. Çünki o işləri bir dənə oxumaqla bağlı deyil. Mənə bir dostum var, zəng edir, deyir, haradasan, deyirəm ki, üzvürüm. Deyir ki, bu üzvürlərin yerinə toya geçsən sən, nə qədər çəkilir, sənin işin gücün yoxdur. Deyirəm ki, yox, yəni bir dənə xeyirdən şəhərdən qalmaram, özlə mənə vacib olan adam deyil mənim yasına getdiyim. Sadəcə eldir, obadır, kənddir, onun gözü yoldadır, qoy mən orada görüküm. Mən onu vaxt edib gedirəm, yəni biri var, mütləq də bu lazımdır, o haqqın olsun, getməlisən. Amma çalışıram ki, xeyrində, o toyunda olmaya bilərəm. Bəli. Pul yollarsan işim olacaq. Amma şəhərində istəyirəm ki, orada olum. Ümumiyyətcə, Allah Teala mənə yaradıb insanın, o da məndən asılı deyil. Ha? Yəni, özüm belə doğulmuşam. Yəni, heç vaxt özümü həmişə zəif yanında görmək istəyirəm. Yəni, insanın ağır günündə məni tanımaq üçün o olmalıdır. Onu sənə kimsə desə, yəni ki, desə belədir. O gəlsin, birinci mənlə söhbət eləsin, mən oturum ona izah edeyim. Bax, mənim gördüyüm işlər budur. Bunları görə bilərsansa, bu gündən bu şeyi verim sən. Çünki o, ona pul lazımdır, ona ürək lazımdır. O da mümkün olan şeydir. Hər kişi də o ürək olur. Mən bunu deyim. Bəli. Ona pul lazımdır. Çünki, yəni, tanıdığım oğlanlar var, məni satsalar pul alalar. Amma o mənim gördüyüm şeyi çox görə bilmək. İnsanlıq budur da, insanlıq budur. Mən faktla danışıram, başa düşsəm, yəni yalandan elə-belə o vaxtı biri bir söz dedi, dedi ki, belə deyil. Dedim, o kimsə narazısa, olmayla 5-10 min boş pul versin, bir-iki aydan sonra qaytaracam. Onu görüm, ürəyi çatırsa, boş pul versin. Bir-iki ay qalsın mənə, onu qoyum evə, mən görürüm, sən dözə bilərsən. O, yəni, çox adam çox sözlər, amma o dil-dilçək məsələsi var da. Bəli. Reklamlarımızın vaxtıdır. Reklamlarımızın vaxtıdır. Biz sponsorlarımız haqqında məlumat verək. Deməli, danışaq sizə. Proqramımızın baş sponsoru Patrontumlarıdır. Yəni, Azərbaycanımızda çox gözəl bir şirkətdir. Patron Günəbaxan tumlarının Azərbaycan bazarında bugün nüfuzu gözlə görüləcək dərəcədədir. Günəbaxan tumları çoxdur, amma patrondan həqiqətən də yoxdur. Məsəl üçün, daha çox müğənnilərdə olur popülərlik. Patronun 4D tumları evə gedən, markete girən adam onun yanından yan keçə bilmir. Dəniz duzunda qovrulmuş patronun 4D tumları var. Sonra patronun Y5-dir. Adam bir yemək yiyəndə çay içində deyirsən 5. Yəni, bax, onu da çırtlayansır deyirsən 5. Ən iri tumlardır. Çərəzləri var, qovrulmuş çərəzləri var patronun ki, az duzlu, biraz çox duzlu, orta çipsləri var, suxarikləri var, artdanmış, təmizlənmiş günəbaxan tumları var. Ondan sonra patronun məktəbli kökələri var. Əziz tamaşaçılarımız, həm də patronun ölkəmizdə müştərilər arasında yetərincə nüfuzu var. Siz patron alın, dadın, bol-bol hədiyələrə sahib olun. Təşəkkür edirik proqramımızın baş sponsoru Patron günəbaxan tumlarına. Enes təmizlik dünyasından danışacağım sizə. Təmizliyiniz sizin qayğısına qalır. Deməli, 15-20 dəqiqə ərzində sizin evinizin içində əl dəymədən antibakterial maddələrlə divan kreslolarınızı elə yuyub, təmizləyib, qurudurlar ki, elə bilirsən ki, bax, bu dəqiqə mebel mağazasından alıb divanı gətirib qoymuşsan efirə. Efirdən də görürsünüz. Əl dəymədən, xüsusi qurğularla, avadanlıqlarla sizin divan kreslolarınız, xalça palazlarınız, pərdələriniz, yorğan, döşək, bunların hamısının təmizliyini siz Enes Təmizlik Dünyasına həval edirsiniz. Həqiqətən də Azərbaycanda ən təmiz, yüksək xidməti Enes Təmizlik Dünyası sizə göstərir və ən ucuz qiymətə, təsəvvür edin ki, 50 manata manaf müəllim divan kreslo təmizləyirlər evin içində, divanı və heç yerə aparmadan. Xalçaları 2 manat 50 qəpikdən.
Pərdələri nə bilim 6 manat 1 kilosu. Buyurun əlaqə saxlayın. Təşəkkürlər Enes Təmizlik Dünyasına. Ev almaq istəyirsiniz? Ümumiyyətlə, eviniz yoxdursa, diqqətiniz məndə olsun. Abşeron rayonunda, Masazır qəsəbəsində Qurtuluş 93 Baxçalı Evlər Yaşayış Kompleksi var. 2 məktəb, 1000-1500 nəfər şagird tutan, 15.000 nəfər yerlik stadionu, 3500 nəfərlik digər stadionu, bundan əlavə otel, şablıq sarayı, bazar, tükan, olmayan bir şey yoxdur. Uşaqlarınız üçün hazırlıq kursları, klinikalar, təlim mərkəzləri və Qurtuluş 93-dən ev almaq istəyənlər, nəqd pulunuz yoxdursa, evin 30%-ni qabaqçadan ödəyirsiniz, qalan pulunu hissə-hissə ayda aparıb kirayələrə 500 manat, 700 manat vermirsiniz, onu elə ödəyirsiniz, ora axırda da ev qalır sizə. Evin hər kvadratına 150 manat hal-hazırda indirim var. Yəni, 100 kvadratlıq evdə təsəvvür edin ki, 15.000 manat sizin cibinizdədir. Buyurun, zəng vurun, bu bir kampaniyadır. Bu kampaniyadan istəyirəm ki, ev olmayanların hamısı yararlansınlar. Növbəti sponsorumuz Silk Plaster maye divar örtükləridir. Bilirsiniz, tərkibi 99% barama ipəyinin lifi və kleydən ibarətdir. Sadəcə su ilə qarışdırılır, müşfiq göstərək. Su ilə qatışdırılır, bu gördüyünüz maddə maye halına gətirilir, bir xəmir yoğurursunuz. Rahat vurursunuz divara. Həyət evlərində yaşayanlar, kimin divarında göyərmə var, nəm var, divarda çat varsa, əgər o divar nəmişlik çəkirsə, rütubətlidirsə, bir mənalı olaraq siz maye aboylarından istifadə edin. Kağız aboyları o divarlara vurmaq olmaz, məsləhətli deyil. Bir paçkanın qiyməti 10 manatdan başlayır və bir paçka 4 kvadrat yarım divarı görür. Danışacağım sizə Milana Hospitaldan. Ölkəmizin 7 mərtəbədən ibarət hospitalıdır. Nərmanovda yerləşir. Milana hospitala gəlmək istəyənlər, sağlamlığında hansısa problem yaşayan insanlar, bilin ki, Nərmanov metrosundan pulsuz nəqliyyat sizi Milana hospitala aparır, pulsuz da sizi gətirib Nərmanov metrosunda düşürdür. Azərbaycanda yerli həkim mütəxəssislərlə yanaşı xarici ölkələrdən də dəvətli həkimlər hal-hazırda Milana hospitalda çalışır. Buyurun, Milana hospitalı seçin, hörmətli NASAS, yəni sağlamlığında problem olan insanlar. Danışmaq istəyirəm sizə Marbuk şirkətindən. Keçən həftə Ədalət Şükürov danışdı sizə ki, evinin bütün divar kağızları Marbukdandır. Marbuk Almaniyadan Azərbaycana gətirilir. Yəni, Alman mal olduğuna görə burada əlavə şərhə ehtiyac yoxdur. Bir məqamı da vurğulayım ki, bu aboylar kağız deyil, flizilin aboylardır. Bax, bunlar. Baxın. Bu qaşların hamısı Swarovski qaşlardır, yəni sonradan yapışdırma deyilə, yəni fabrik mallarıdır. Baxın, fikirləşərsiniz ki, qiymətləri çox bahadır, çox xeyir. O qədər də qiymətləri baha deyil, mən elə gəlir ki, hər kəsin cibinə, büdcəsinə, mən məsəl üçün bu birisini seçmişəm, xoşum gəlib, amma belə bir... var, ala bilərsiniz yataq otaqlarınız üçün, çox qəşəngdir, bu gözəldir. Məsələn, Ədalət mənim bundan seçib, sonra bundan seçib, indi yenə də dünənləri də orada seçirdilər, mən çəkmişəm, göstərəcəm sizə, bax, bu da gözəldir, klasik, əgər evinizi təmirlətdirirsinizsə. Marbuk Flizilin aboylarından almaq istəyənlər Bakı şəhərində 5 ünvandadılar. Bakı şəhərində 5 ünvandadılar. Şərq bazarının yaxınlığında, Nəsimi bazarının yaxınlığında, Dərnəgül ərazisində, deməli, Bakı şəhərində Həsən Əliyev küçəsində, Qara Qarayevdə, Sumqay şəhərində bir mağazalar var, Xırdalanda da növbəti mağazalar var. Təşəkkürlər Marbuk, Flizilin yəni divar kağızlarına. Təşəkkürümüzü bildiririk. Və mən danışmaq istəyirəm sizə Avesto qrupdan. Meyvə ağaçlarıdır. İlin 4 fəslində əkilən meyvələr. Baxırsınız ağaçlara, onlar bura gələndə, yəni çubuq kimi idi. Amma studiyamızda görün hara qədər böyüyüb, yarpaqlayıb, indi gətirib qabında dəyişdirəcəyik. İlin 4 fəslində əkilir bunlar. Torpaq qarışıq indi hal-hazırda əkə bilərsiniz. Quruma ehtimalı sıfırdır. Metrə yarım hündürlüyündə ağaçlardır. 2 ildən sonra 25-30 kilo
məhsul verir. Bax bu ağaçlar. Buyurun alın, əkin düşünürsünüz ki, birdən alarıq, əkərik, quruyar. Qətiyyən belə bir məsələ ola bilməz. Yəni quruma ehtimalı sıfırdır əziz tamaşaçılarımız. Siz alırsınızsa, bax Avesta qrupun bu ağaçlarından ala bilərsiniz. Mən danışmaq istəyirəm sizə eliksir losyonlarından. Eliksir losyonlarından biri ədədi 29 manatdır. Saçı tökülənlər, saçında doğrudan da o dazlaşma var ki, insanlar müəyyən yaşdan sonra saçı tökülür. İnanın mənim səmiyyətimə. Mənim saçım tökülür ha. Manat müəllim, burada yoxdur. Çünki var idi, Nüşabə xanım birini apardı, Yusuf Mustafayev birini apardı, Mənzura xanım birini apardı. Mən söz verirəm, bu... nədir mən deyəcəm sizə, xeyr. Bu losyondur. Saçı yuyursan, nəm halda bunu çəkirsən saçıva. Tərkibi nədir? Müxəng, darçın, zəncəfil, kəkotu, zəfəran, sarı kök. Da saçı yumursan, qalır saçında. Bir də sabah eyni saatda yenə çəkirsən. Ətri də gözəldir. Fikirləşərsiniz ki, yatanda yastığı, yatağı zadı bulaşdırar, qətiyyən. Mən bir dəfə eləmişəm. Bax, yalandan deyə bilərəm ki, üç dəfə eləmişəm. Bircə dəfə eləmişəm. Ki, görün bu nə olan şeydir. İnanın, əziz tamaşaçılarımız, o bir dəfə ilə sabahsa saçımı yudum, salonda verilişə gəlirdim. Diqqətlə baxıram ki, umbaniqin altında görüm orada bir dənə tük düşmədi. Halbuki hər dəfə yuyanda baxırdım ki, diri tüküydü içi. Bu burada var mı saçda? Bir ədədi 29 manatdır. Bir ədədi 29 manatdır. Mənə bundan sonra... Saçda var, saçda var, qiyməti soruşmadım. Saçda burada var. Burada saçda yoxdur, zəng vursan evə gətirirlər. 050, köməkçiniz yazsın nömrəni. 050-247-55-21. Əlaqə nömrələri budur. Təşəkkürlər. Mən indi sizə nədən danışım? Ay millət, ay Qarabağlılar, ay Ağdam, Tərtər, Bərdə, nə bilim, Füzuli, ümumilikdə Qarabağlılar. Bərdə Tərtər yolunun üstündə... Bir mağaza var. Telefonunu təqdim edək. İndi reklam çarxına baxacaqsınız. Dəhşətə gəlmişəm. Yeni sponsorumuzdur. Dünəndən daxil olub var proqramımızda. Manav müəllim. Evə nə lazımdırsa, Zöhrə xanım, iynədən sapa qədər. Yəni, servizlər var ki orada. Qiymətdə. Əvvəllər ora gedəndə bir dənə qız özünə cehiz alırdı. Kamaz gətirmişdi, dedim, ay Allah, hansı milyonerin balasıdır görən. Kamazı day, o adam köçəndə evin veşlərin harasa köçürək. Kamaz day üstündə hara karopqalar. Gəldim, oğlandan soruşdum ki, oranın sahibindən, o da bizim dünya çempionumuzdur, Pərviz bəydən soruşdum ki, ay Pərviz, sən mənim canım, nə qədər bunlar ödəniş elədilər bura? Bana mənim, nə qədər ödəniş eləsələr yaxşı da? Ucuz, Pərvizdə ucuz da. 1700 manat. Kartuşka alır o, mebel almıyor bana. Evə xalça, palaz, listur. Nə bilim, day evə lazım olan bir gəlinə. Bir gəlinə nə lazımdırsa, iğnədən sapa qədər. Yühlüyüb kamaza gedib. Təkrar deyin, nömrəni təkrar deyin. Eliksir losyonlarının nömrəsin. Bəli. Təşəkkürlər və gedin ora. Evinizə nə lazımdırsa, Qarabağ cehizlikdən alın. Təşəkkürlər Qarabağ cehizlik aləminə. İndi reklam çarxına baxın. Eliksir losyonlarının nömrəsini təqdim edək. Manat müəllim köməkçisi yazmaq istəyir. Eliksir losyonlarının nömrəsini təqdim edək, Orxan. 050 ilə 247-55-21. Yazdın. 050 ilə 247-55-21. Biz getdik reklamlara. Reklamların ardınca qayıdacaq Manaf Ağayevdən gözəl bir ifa ilə davam edəcək. Bizdən ayrılmayın.
Hansı Sabrabat Qubadlı? Qubadlı, Qubadlı. Çünki onun ürəyi mənə çox yaxındır, yaxşı musiqiçidir. Hə. Yəni sənətdə ürəyi, yəni mənim oxuduğum ürəyi onda ala bilərəm də. Yəni Sabrabat da əcdahadır, onun öz yeri var. Amma bunda da Totu var, öz yeri var. Yəni bu ahnaləli yangı bu Zahiddir. Zahiddədir. Salamlayırıq, çoxdan da yoxdur. Gələk Zahidi çağıran bura bir Qubadlı mətbəx eləsin. İnşallah çağıracağım, o günləri danışmışdıq telefonda ondan. Manat müəllim, bizim redaktorumuz bu günləri mənə deyir ki, qardaş, sənin mövzun qaldı bir qıraqda, heç harada qaldı. Hə, yadıma düşdü. O qədər maraqlı söhbətlər oradan buradan, reklamlar arası söhbət yadımdan çıxır. Məsələn, həyatınızda elə bir məqam olubmu ki, bax, mövzumuz budur, sizdə də belə bir məsələlər varsa Instagramdan yazın mənə, oxuyacam. O şeylər sizin
hər ikiniz aid da Bocur xanım. İstəmədən həyatınızda yaşanıb. Kəşki yaşamasaydım. Kəşki bu şeylər mənim həyatımda olmasaydı. Bax siz də əziz tamaşaçılar, maraqlıdır. Olub mu belə bir məsələlərsə, o zaman siz bizə yazın. Fikirləriniz mənim üçün önəmlidir, maraqlıdır. Elə digər tamaşaçılarımız üçün də 88-72 bizim SMS nömrəmizdir, Instagramda da hal-hazırda onlaynam. Başlayaq kimdən? Samir müəllim, mən onu deyərdim ki, insan ömründə o çaşkilər çox olur. Çox olur, bəli. O çaşkisiz yaşamaq mümkün deyil. Vallahi mənim həyatımda da çox olub ki, kaşki, kaşki bu insana bu dəyəri verməzdim. Kaşki tanıdığım, çox dəyər verdiyim bir insana bu dəyəri verməzdim. Sən söyləyin onu. Amma kaşki iki dostun arasına girən o qurtlar var, kaşki onlar olmazdı. Yəni, belə deyirsiniz. Yaman fikirləşdisə. Yox, yaman fikirləşmədim, əslində. Biz yaralı yerimdə, mən ümumiyyətlə o qədər insana... Əlimizin duzu yoxdur da, belə baxış. İnsana o qədər dəyər verərəm. Bir var, insanın özü o hörməti qazanar. Biri var ki, insana sən dəyər verərsən. Yəni, hörmət qazanmaqla üstə gəl, sənin qoyduğun o hörmətin dəyəri üst-üstə gələndə qarşındakı insana belə altdan yuxarı baxırsan, özün dəyər verdiyinə görə ki, yəni bu insanı o qədər uca görürsən. Amma gəlir elə bir məsələ yaranır, elə bir o kənardan üçüncü şəxs ki, girir o hörmət etdiyin insanın arasına, baxırsan ki, yox, çəşkə o qurtlar olmazdı. İnsan özündə də bir ipi qırıqlığı olmamalıdır. Nə qədər ortada qurtlar olursun... Razılaşmıram. İnsanın özündə ipi qırıqlıq varsa, deməli, o hamıya qarşı ipi qırıqlıq eləyəcək. Yəni, mənim də, mənim sənlə yoldaşlığım olsun, mənim də üçüncü adam gəlsin, gəlsin, heç vaxt məni oynada bilməz. Çünki o bizi tanış eləməyib. Başa düşünürəm, mən özüm tanıyıram səni və yaxud özüm bilərəm və qərarı özüm verərəm. O üçüncü, deməli, onu bacarırsa, sən zəifsən. Sən zəifsən. Üçüncü onu bacarırsa, nəsə pisliyə eləyirsə və ya kim-kimdənsə ayrırsa, ümumiyyətlə, bir dənə sevgidən getmir. Ümumiyyətlə, dostluq, iki dostun arasına girmək, ailənin arasına girmək. Ana ilə balanın arasına girmək. Yəni, bu olur. Mən ondan heç vaxt düzdür. Onun hər insanın da işi deyil. Amma cılız adamlar, belə deyirəm, tez oynayan adamlar, əyəli sürünçək adamlar tez oynadırlar. Amma məni, məsələn, heç vaxt, məsələn, mənim Samirlə dostamsa, üçüncü bir adam var içimizdə də. Var içimizdə bu dəqiqə, məsələn, müğənilərdən gözləri bilir kimdən gedir. Məsələn, biri haqqında Samir də mənə ondan gireyliyir. Məsələn, deyirəm də, siz də ondan gireyliyirsiniz, o birisi də gireyliyir, tək qalmışam. Məsələn, mən deyirəm ki, yəni mən onu görüm eləyim də, indi bəlkə iş, mən ona ləyək deyirəm ki, onu mənə eləməyəcək. Bəlkə bu söhbəti açağın, sən görürəm, açmağa heç kimi cürət eləmir ki, yox, lazımdır, demə, demə. O da düzgündür, də, oturdursan üstə ola, dəşək xırdalıyırsan, deyirsən, mənə qarşı olsun ki, mən onunla münasibət pozum da, yəni mənə qarşı. Bir insan hamıya yaxşı ola bilməz, bir insan hamıya pis ola bilməz. Heç kimi yaxşı olur, amma qaldı o şeylər, kaş bunu eləməyədim, kaş bir şeylərdir. Mənim bir dostum var, Faik Naxçıvanlı, çox hörmətli biri olandı. Bir dəfə mənə qayıt dedi ki, üzül istəyirəm, biraz pis çıxır, sən kayfı nədə alırsan? Belə də bunu da Azərbaycan dildən nədən ləzzət alırsan? Nədən ləzzət alırsan, hə? İnsandır da, biri tez sevgi deyil, biri işki deyil, biri narkotik deyil, biri nə bilim pul deyil, biri hələ bir şey düşünür, məsələn, ağla gəlir. İnsan var, deyir, avarçılıqdan nəzət alır. Hə, belə bir şey, bunu mənə sual verib, dedi, bu sual sənə aiddir, sən özün eləsən, görüm sən onu bilirsən, bilmirsən. Bu da dəhşət bir adamdır, çox dəhşət bir adamdır. Oturasan ancaq qulaq asasam. Dedim, valla, nə bilim, hələ bir şeydən alır da, yəni, deyir, bunu sən özün eləyirsən hər gün. Amma bilmirsən nədən ləzzət alırsın. Dedim, adam o qədər problem var ki. Dedi, qardaş, hər şeyi gördüm bu dünyada. Namaz qalır. Tüm dünyada hər şeyi gələr. Dünyada gündə bir insana yaxşılıq edirəm. Bundan aldığım ləzzəti heç bir şeydən almıram. Onu qeyd edirəm ki,
Bugün əli Samilə bu yaxşılıq elədim. Səhər açılır, zəh gəlir. Bir-bir mark pozitiv, bir problem, bunu qeyd edirəm, bunu qeyd edirəm. Bununla yaşayıram. Çox balaca bir ölkədə bir ayrısan ki, bir ildə hamı sənin haqqında yaxşı fikirlədir. Samir ona deyir, bu buna deyir, bu buna deyir. Amma bunu ona görə eləmirəm, desin. Desinlər. Ancaq bunu yaşayıram da bundan. Ləzzətini alıram bunu. Ləzzət alıram. İndi mən bir insana ki, nəyisə eləyirəmsə, mən onu nəyisə üçün eləməmişəm. Vallahi billah, mən onu bir insan olaraq kimi, məsələn, nə deyiləmişəmsə, həmişə halal-halal xoş olsun. O insan deyil, biri bilməyə, biri də bilməyə, boş şey deyilə, sən də eləməsən. Mən onu eləmişəm birinci öz adıma görə. Mən manaf, məni tanıyan istəyir xanım, istəyir kişi, istəyir oğlan, istəyir uşaq. Yəni, məni tanıyırsan, mənim adıma görə hərəkət eləmişəm. İmkan da arəsində. Yəni, imkanıma... Təbii ki, mənim imkanım o dərəcədə olsa, hər şey gəlir. İmkan narəsində nəsə, kiməsə eləmişim də. Onu adıma görə, insaniyyət deyimə görə, amma mən heç vaxt onu düşünməmişəm ki, nə isə bunu, nə məqsədlə edim, çatdıra bilirəm, çatdıra bilmirəm. Mən onu göstərim xatirə. Göstərim, mən onu sevmədiyim üçün eləmişəm. Başa düşənlər başa düşür nə deyirəm. Sevmədiyim adamlar üçün də eləmişəm. Ən tanımadığım, verilişdir deyin deyirəm, ən tanımadığım adam sizsiniz, mən inandıram ki, sizə deyiləmişəm. Tanımadığım adamsınız və məsələn, tanıdığım ola bilməz kimsə mənaf tanıya, kimsə deyə ki, mənaf mənə işini eləmir. Belə bir insan ola bilməz. Mümkündür. Mənim də xasiyyətim də var, onlar ki, mənim ətrafım dara düşərsə, ilk yadına düşən mən olaram. Mənim üçün, yəni məni çağırırlarsa, mənim üçün sərhət yoxdur artıq. Bunu edim, etməyim söhbəti yoxdur. Çağırıblarsa, yəni mən o insanın dadına yetə bilirəmsə, gecəm, gündüzüm yoxdur. Mən o insanın arxasınca gedərəm. O insana, Manaf müəllim demişim, gücüm yetəni eləyərəm. Amma ki, aması da var da. Aması da var. İndi bu düzdür. İmkan ola, gözəl şeydir. Bu nəyə pisdir ki? Gözəl şeydir. Amma bir bu tərəfində deyim də, Abbollar elə bilir ki, bu elə ham üçün olmalı. Mən bilmirəm, harada işləyirəm, haradan nə gəlim. İnanırsan, oradan bura gələnə qədər bir gün 17 dənə zəng gəlim. Bax, şofir Allah şahid. Dedim, xanım, siz 17-sinizdə, onda gözlüyündə mən çatdıra bilmirəm, bax. Yəni, şeyləm, bilsən, küyə düşüblər. Belə yaxşılıqdan danışırıq, elə bilir ki, kim zəng elədi, orada oturmuşam, bilir. Abbonu mən... 5-10 nəfər dostum varsa... Ona deyirəm, buna xaric edirəm. Onu yox, və yaxud özüm üçünə eləyə bilirəmsə, bu böyük bir iqiddir də. Bir gün elə bir qardaş var, qardaşı 100 manat vermir. Vermir. Bunu o demək deyir ki, mən Respublika zəng eləsin. Sonra belə deyirdiniz, mən ay qardaş... Mən də bilirəm də, bu problem doğrudan mı var? Bu doğrudan mı problemdir? Doğrudan mı bu çıxılmaz vəziyyətdədir? Amma qaldı, hə, sözümü tamamlamadım. Ay, bunu eləməyəydim. Kaş bu olmayaydı, bu olub, olacaq da bu həyat belədir. Mümkündür. Görmüşsünüz ki, kimsə özünə gəlsin, desin ki, mən pis adamam. Bu dəqiqə hansı bir oğlandansa, deyəcəm, mənlə yoxdur, mən bombayam, mənim kim kişi yoxdur. Üç gün oturaq söhbətdə, üçümüzün biri bir naşı çayıq. Ya mən, ya o, ya bu. Mən dediyimin... Yəni, heç kim özünə pis demir. Hamı özün tərifdir, istəyir qanadın, istəyir ki. Zamana bıraxırsan... Düz, zamanda da gec olur. Gec olur. Hə, gec olur. Amma bu həyat da belə. Mən bir insana nə qədər ki, yaxşılıq eləyirəm, hörmət eləyirəm. Deyirəm, baxıram ki, bilmir də, bu mənim arxamca danışır. Deyirəm ki, yox, bitti, mən artıq bu insana hörmət etməyəcəm, arxasınca getməyəcəm. Yenə deyirsən. Amma ilk qaçan mən oluram onun arxasınca. Reklamlarımızın vaxtı, reklamlarımızın vaxtı da əziz tamaşaçılarımız, mən istəyirəm ki, sponsorlarımız haqqında sizə qısa-qısa məlumat verim, sonra birbaşa ayrılacaq reklamlarımıza və daha sonra Zühre xanım artıq orada gözəl bir süfrə yarısını hazırlayıb, yarısını hazırlayacaq. Zühre xanım, belə də ki, siz dura bilərsiniz o tərəfdə, əyrəsiklərə gedin, baxın, müşriq zəhmət olmasa Zühre xanım apar mətbəxə, qoy yeməkləri istəyirsin, eləsin. Demək, proqramımızın əziz tamaşaçılarımız baş sponsoru, proqramımızın baş sponsoru Qarabağ Cehizlikdən danışmaq istəyirəm. Deməli, Qarabağ Cehizlik, Bərdə Ağdam yolu, Polatlı kənd ayrıca.
Orada həmin magistral yolun qırağında da Polatlı kəndi yazılıb da. Bax, orada Qarabağ cəhizlik var. Manat müəllimdə dostlarıdır Pərvizgildə. Bizim Pərviz dünya şöhrətli idmançımızdır. İki dənə toy aparıb, o vaxtı Ağrancıroveri var idi, indi göyərdib, rəngiz adı dəyişir. Mən də salam deyirəm, dostumuzdur, çox gözəl tanıyıram, öz Qarabağlımdır. Salam deyirəm, uğurlar. Bizə salam deyirək. Bax, əziz Qarabağlılar, mən dünənlər burada qonaqlarımız meydan gildir ki, Samir, gəlin gedəyən oraya bazarlığa, maydansız boşluqdur. Manaf məllim, təsəvvür edin ki, bax, çay dəsti. Çayni servizdə, belə deyək, yemək dəsti. Hamısı bir yerdə, həm də çox gözəl. Neçəyə olar? Təxmini bir qiymət deyin. Hə, bilmirsən, alış-veriş eləməmsən evdə. Təsəvvür edin, dünən hələ bir qiymət dedi. Nə biləm, 150 manata, 170 manata, 200 manata. Deyirəm sizə ki, bir qız kamazı saxlamışdı mağazanın qabağında. Karopqalar tək göyə dirənmişdi. Elə bilim, marağa da gəldim, soruşdum ki, ay Pərviz, sən mənim deyirəm, nə qədər bu kimin, deyirəm, görən hansı milyonerin balasıdır. Deyirəm, nə qədər bunlar elədilər bunlar, deyir ki, 1700 manat. Karopqalar göyə dirənmişdi, dayı təsəvvür edirsiniz, xalça, palaz, lüsturu, qabı, qaşığı, dayı hamısının da gözəllərindən alıb da. Axırda 1700 manat ora pul ödədi, təsəvvür edirsiniz. Kamaz tay göyə dirənirdi. Evinizə nə lazımdırsa gedirsiniz. Bərdə Ağdam yolunu, Polatlı kənd ayrıcında Qarabağ cəhizlik var. Oradan alış-veriş edirsiniz. Sonra da deyirsiniz, Samir, çox sağ ol. Və digər patrondan da Sirən patron məhsulları dadına ləzzətinə görə bilirsiniz ki, tam fərqlidir. Günə baxan tomları çoxdur bazarda. Amma patron tam başqadır. 4D dadılmaz dada layiqdir. Yəni, doyulmaz dada layiqdir. Dəniz duzunda qovrulubdur. Almaq istəyirsinizsə, buyurun, patronun 4D tumlarından alın. Y5D, ən iri tumlardır. Sonra çərəzlər var, qovrulmuş çərəzlər var, artlanmış tumlar var, suxariklər var, məktəbli kökələr. Hər kəsin ağız dadına uyğun nə axtarırsınızsa, patron yəni məhsullarındadır. Buyurun, yanından belə bir yana keçməyin. Sirkplaster alın, maye divar kağızlarıdır. Maye divar aboylarıdır. Baxın, bizim studiyanın divarları da həyat evlərində yaşayanlar, ümumiyyətlə, elə adamlar var, bina evlərində yaşayırlar, amma evləri nəm çəkir. Onlar bir mənalı olaraq maye aboylardan istifadə eləsinlər. Baxırsınız bizim studiyada divarların küncünə. Bax, evlərdə var ki, Müşfiq, buranı göstərək. Elə evlər var ki, baxırıq divar, bizdə bağda məsəl üçün belə olmuşdu, divarın bütün buraları göyərmişdi. Həm də orada yaşamadığımıza görə, aboyların da üstü belə xal-xal, qara-qara belə bir qəribə bir şey olmuşdu. Söhdüm, qoydum, 2 il ardı-ardıcılıqdan. İndi üzdərək olsun, gəldilər, mənim bağımı gəşəyin təmir elədilər. Getmişəm o günləri, adam içəri tavana qədər, pataloka qədər bundan yaxırlar. Ev elə bir muzeydir. Adam girir, evdən ayrılmaq istəmir. Həm də qiymətləri də çox ucuzdur, çox sərfəlidir. Alın. Amma bizim burada kağız aboylarımız da var. Bu da Marbuk'dur. Almaniyadan Azərbaycana gətirilir. Yəni ki, flizilin aboyları üstünə tay, istəyirsən şlankla yuyasan, qoş yuye, mil zəmanət verir məhsullarına. Marbuk şirkətinin, bax bu flizilin divar kağızları bir möcüzədir. Dünyaca məşhur dizaynerlərin o istehsalçılara təqdim etdikləri dizaynlar əsasında hazırlanır. Bax, bu kağız frizilinə boylar. Alın. Manaf müəllim, göndərmişdim evinizə o divan təmizləyənlər. Razı qaldınız onlardan? Çox gözəl, çox qəşəng. Bizdə elə indi də təmizlədilər, götürdük. Və sezon qutardı da. İnşallah gələnin. Görürsən, o boyda divanımızın, maşallah, sizin də divanımız da evin bu başından o başına qədərdir. 50-cə manata təmizləyirlər. Çox gözəl. Təşəkkür edirəm elə efir vasitəsilə, onlara da təşəkkürüm. Pərdələr, tüllər, xalçalar, palazlar, ən
ucuz qiymətə, amma yüksək keyfiyyətə, yəni eniz təmizlik dünyası edir. Buyurun, zəng vurun, onlarda da hal-hazırda bir kampaniyadır. Və ağac Cabir Abdullayev bu arada salamlayır bizi. Bizim gözəl sənətkarımız, ötən gün qonağımız oldu. Deyir, manafa çoxlu salamlar, Zöhrə xanıma salamlar. Cabir Abdullayevə salamımı deyirəm, öpürəm bizi, bir-birimizə bənzədirlər. Mən fəxr edirəm ki, biz bir-birimizə o da... İkiniz də Qarabağlısınız da. Qarabağın samballı olanlarındandır, yaxşı sənətkardır. Öpürəm Cabir. Bax belə... deməli, Pərvizə yazır ki, bizim sponsorumuz Manaf, sən mənim əmimsən, əmim. Sağ ol, Pərviz. Bizim sponsordur, idmançı. Mən onlar idmançı olanda, mən onun əmsəm. Nə olar, elə deyil, adam idmançının əmsələr də. Belə, sonra bu ağaçlardan Cabir müəllim deyibi, sabahları aparıb onun həyətində əkməliyik. İlin dörd fəslində, əziz tamaşaçılar, uşaqdan böyüyə, hər kəsə, mən bax bu qozları məsləhət bilirəm, qoz yemək istəyirsin, ümumiyyətcən. Bax siz bu gördüyünüz nömrələrə zəng vurun, təsəvvür edin ki, metrə yarımdır uzunluğu ağaçların, amma üstündəki qozlar, bax belə-belədir, Manaf müəllim, belə-belə qozlardır. Əlində verilirsən, onu əzmək olmaz da, birdən onu möhkəm əzərsən, onu da əzilər. Qabığı nəm nazikdir, nəm nazik qabığı var, yalatçı əlində verilirsən, içindən ağapaq qoz çıxar. İki ildən sonra... Nardan gəlir? Amerikadan. Onlar elə bilsən ki, yerdən çıxmaq... Yəni qurumur da, istəyirəm, birim bağda əkmək istəyirəm. Yox, yox, bu qozlar Amerika qozlarıdır. Bunların quruma ehtimalı sıfırdır. Buradan əkirsən, buradan məhsul verir. 139 manata 10 ədəd ağaçdır. İkisi də bizdən hədiyə. Bütün növ xəstəliklərinizi Milana Hospitala gedin. Ölkənin ən nüfuzlu klinikalarındandır. Milana Hospitalda yerli həkimlərlə yanaşı, xarici ölkələrdən də həkimlər fəaliyyətdədir. Bütün estetik plastik əməliyyatlar xarici həkim mütəxəssislər tərəfindən həyata keçirilir. Azərbaycanda ən düzgün diaqnoz, ən düzgün laborator müayinə məhz Milana Hospitaldadır. Sonsuzluqdan əziyyət çəkənlər, övladımız olmur deyənlər. Yəni dəhşətə gəlmişəm, orada mən getdim, gördüm, biraz yəni, pis səslə. Adətən biz bunu pirdə, ziyarətgahlarda görürük, qurban kəsənidir. Mən ora getdiyim gün, yəni gördüyümü deyirəm ki, qurbanlar kəsirdilər. Deyir, 5 ildir övladım olmur, 7 ildir övladım olmur. Gəliblər, düzgün müayinə alıblar, müalicə alıblar, ta süni mayalanma yoxa, düzgün müalicə alıblar və bundan da Allah-u Teala bizim elə gitara çalan Mehdi, 15 ildən sonra övladı olmadı, bərdəli Mehdi. Mən buradan təbrik edirəm, indi yenə gözləyirlər. 15 ildən sonra, deyir, gəzmədiyimiz dünyada yer qalmamışdı. 15 ildən sonra bir balası oldu, indi birini də gözləyirlər. Öpürəm buradan Mehdini də. Və ağaçlardan danışdıq. Hə, ev, Manaf müəllim, Masazırda, Abşeron rayonunda, Qurtuluş 93-də. Evlər, nə evlər? 6 mərtəbəli binalar, məktəbi, tükanı, bazarı, baxçası, şadlı sarayı, atelə, hamısı içində möhtəşəm bir şəhərcik. Möhtəşəm bir şəhərcik. Evin hər kvadratına hal-hazırda 150 manat indirim var. Pulunuz yoxdursa kef eləyin. Gedirsiniz ora, 30% ödəyirsiniz, qalanını ay bay ödəyirsiniz ora. Qurtuluş 93 yaşayış kompleksindən ev alın, evsiz qalmayın. Təşəkkürlər. Aleksir lasyonlarına Manaf ağa ev zəng vurdu. Manaf, danış. Zəng vurdum, reklam arası zəng vurdum. Dedim, qardaş, sizlə danışan Manaf Ağayevdir. Yəni, dedim ki, qoy birbaşa bilsinlər. Elə buradan da bizə baxırlar. Dedim ki, yəni, siz buna qarantsınız ki, yəni, mən bunu alın, vurum, saçım tökülür də, nə gizlədim ki, yuyanda görürüm ki, tökülür. Bəli. Çünki neçə dənə bir şeylər yazıblar, xeyir olmuyor. O da dedi ki, qardaş, mən cavab deyəm, birincidə kəsəcək. Düzdür, Samir dedim, bəlkə... Reklam xatirinə tərif edir, amma özüm danışdım, inşallah çıxan kimi də özləri gətirəcək evə, vurub zəng edir. İnandıram ki, əgər qabağın kəsməsə, çıxıb gəlib, burada bir abir edəcək. Bəli. Bəli, mən bunu deyirəm. Söz deyirəm. Qabağın kəsməsə nədir? Bir dənə saçından tüy tökül bir yəcək. Cəmat məni yalancı kimi tanımır, səmimiyyətimi. Bax, indi təriflədik hər şeyə alaq. Kəsməsə, inandıram, gəlib deyəcək. Bir möcüzədir. Mən buradan, Manaf müəllim, sizi çox istəyən bizim çox hörmətli stomatologumuz var, İldəniz doktor. Mən onlar dostları ilə hal-hazırda sizi izləyirlər. Mən buradan İldəniz doktoru salamlayıram. Deyir, Manafa çoxlu-çoxlu salamlar, o gözəl sənətkardır. Öpürəm İldənizi, mən də salamlayıram. Bütün dostları ilə bir yerdə salamlı çatır. Tamam, getdik reklamlara. Reklamlardan qayıdacaq. Öbürsü studiyamızda başlayırıq. Biz artıq elə indidən başlayacaq.
yeməyə, düzdür. Baxın, izləyin. Süremizdə nə var? Vaxtın az olduğuna görə biz yeməklə çay süfrəsini bir yerdə eləyirik. Yəni, hər gün belə eləyirik. Xaçlamamız var. Çox gözəl bişiriblər xaçlamanı. Mən reklam arasında dağıtdım. Ondan sonra, o birisi də plovumuzdur. Döşəməli. Onun içindəki balaca qaralar nədir? Turşu yoxsa maş lobiyası? Hə, əsəl dədə-baba aşıda. Görür, səndə nələr var. Mənim, çox yiyən sən, ümumiyyəsi. Nə xoş duysan mətbəxtə? Qabaq çox yiyirdim. İndi yenə yox. İndi yemirsən? İndi yemirəm. Necə qidalanırsan, məsələn, gün ərzində? Yeyirəm, yəni, yağlı yemək yemirəm. Yeməyi yeyirəm, yəni, əlindir belə yenili yemək o mümkündür. Adam əsr o dəyir. İndi məyyən səbəblərdən biraz azaltmışam, həm də ki, yağlı yeməklər yemirəm. Yağlı yemək yemirsən? Hə, yağlı yemək yemirəm. İndi burada məcburam, onda qara tikəsini götürmüşəm. Yox, çox yağlı deyil. Amma əsas töyük soyutmasıdır, ət olsun, ətin soyutmasıdır, subdur, borçdur, belə şeylər çox xoş deyirəm. Desəydi, soyutmada bişirir. Hə, yox, indi mən bilmirdim axı. Gələn dəfə nəzər al bunu. Gələn dəfə nəzər al bundan sonra. Zöhrə xanım, bacımıza təşəkkür edirəm belə gözəl əl qabiliyyəti ilə. Sevindirib, Zöhrə xanım, bacı kömək eləyib ona. Kömək eləyib, yox, elə hamısını eləyib. Xaçlamanı super bişirib, çox bəyəndim. Ümumiyyətlə, reklam arası da dedim, mənim özəl qonaqlarım olanda məhz bacım evdə olan günə salıram ki, üzüm ağ eləyən olur, sağ olsun. Allah razı olsun, o gözəl xanımdan. Roza bacıma təşəkkürümü bildirirəm, var olsun. Sağ olun. Mahməlim, durun bir mahnı oxuyun. Hansı olacaq? Mən bu qızın dəlisiyəm. Odur. Axırıncı mahnı. Bəli. Onda o qızın dəlisiyəm deyilsin. Yox, Orxan, o qızın dəlisiyəm olsun. Odur. Tamam, Manav müəllim orada indi mahnını hazırlayırlar. Mən o qızın dəlisiyəm. Biz də burada yeməkləri yiyəyəm. O qızın dəlisini yiyəm. Mən o qızın dəlisiyəm. Manasına qularsam, məhərəmi də buradan salamlayıram. Eşidək. Thank you.
həsrətindən olasıyam. Mən o qızın dəlisiyam, onu sevən birisiyam. O mənim olmasa həsrətindən olasıyam. Mən o qızın dəlisiyam, onu sevən birisiyam. O mənim olmasa həsrətindən olasıyam. Bildirəm Zəhrə xanım sizə, çox hörmətli müğənnimiz Manaf Ağayevə. Əsəmov saçlarımız da vaxtda studiyamızda bax qonaqlı qaralı bir proqram təqdim edəcək sizə. Bağman Kərimbəyli gəlir Füzuli rayonundan. Deyir burada bir sifir açacağım ki. Sabah toy bayram olacaq efirimizdə. Sabah qədər üz-üzə yaxşı baxın. İnşallah.